Rusiya məhbus qadınları Donetsk vilayətindəki döyüşlərə cəlb edir. Bu barədə Ukrayna Baş Qərargahının gündəlik operativ məlumat bülleteninində qeyd olunub. Bildirilib ki, böyük şəxsi heyətin itkilər fonunda Rusiya alternativ canlı qüvvə axtarır. Ölən məhbusların qatarlarla Donetsk vilayətinə doğru hərəkəti qeyd edilib. Vaqonların birində məhkum qadınlar var. Məlumatda həmçinin bildirilib ki, müdafiə qüvvələrinin aviasiyası gün ərzində düşmənin zenit raket kompleksinə, eləcə də qarşı tərəfin şəxsi heyətinin və hərbi texnikasının cəmləşdiyi ərazilərə 6 zərbə endirib. Rusiyanın şəxsi heyətinin və hərbi texnikasının cəmləşdiyi 2 əraziyə, həmçinin 2 döyüş sursatı ambarına və yanacaq sürtkü materialları ambarına zərbələr endirilib. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən ilin fevralın 24-də başlayıb.